Salam, 8 oktyabr keçirilmiş sınağın izahına baxırıq. A, birinci variantda bizdən yanlış cavab tələb olunur. A variantı it's big, dimdik sözü təkdədir. Və it's yəriyə vəziyyən sonra işləndiyi üçün artikli yoxdur. Burada bir yanlışlıq yoxdur. B variantı clip, sancaq sözü təkdə olduğu üçün E artiklinin işlənib doğrudur. C variantı yanlış cavabı idi. Çünki magnifying glass, böyücü şüşə, yəni lupa sözü sayılan təkzim olduğu üçün artiklinin işlənməli idi. Burada isə artikl olmadığı üçün, yəni hər hansı bir təyin edicinin işlənmədiyi üçün yanlışdır. He examined the stamp under, məsəl üçün, a powerful magnifying glass ola bilərdi. Ona görə yanlış variant C variantıdır və yanlış istədiyi üçün doğru cavab olacaq C. D variantı. Burada major crops, əsas məhsullar, yəni crops sözü cəmdədir və onları sayıb bir-bir. Wheat, barley and corn. Hər üçü sayılmayan isim olduğu üçün artikasız işlənib doğrudur. Y variantı yenə eyni ilə fun əyləncə sayılmadığı üçün artikasızdır. Yanlış olan C variantı idi. Sayılan tək isim artikılla işlənməli idi. İkinci sualımız 5-ci sinif sözlərinin əsasındaydı. Spout, lülə, boru mənası var. Yəni, məsələn, çaydanın lüləyi və ya krantın su gəlib axan hissəsi, yəni full krant deyil də, krantın o yuxarıya qalxıb suyun töküldüyü hissə ki var, boru ora deyirik. Yəni, A variantda yanlışlıq yoxdur. Bizdən yanlış cavab istəyir yenə bu testdə. A variantda yanlışlıq yoxdur, çünki boru sözünün definisyonu verilib ki, mayenin, deməli, axıb töküldüyü tube, pipe, boru. B variantı pəncə sözüdür. Paw və bəli, heyvanın deməli dırnaqlarının olduğu, caynaqların olduğu yer, yəni ayağı pəncəsi doğrudur. Ayağın pəncə hissəsini təsvir edib. C variantı smooth, hamar idi. Bəli, tamamilə düz, heç bir kobud qaba ərazinin o döşeyin hər hansı bir, yəni qalxmanın və ya deşilmənin olmadığı yer düz. Doğruydu. Hamar düz. D variantı yanlış idi, çünki stil sifət kimi sakit deməkdir. Zərf kimi hələ də deməkdir. Amma burada sifət kimi calm deyil də not calm yazılıb. Sakit olmayan deyir. Hərəkət edən əksinə not moving, calm or quiet olmalı idi. Yəni stil sakit deməkdir. Hərəkət etməyən sakit yazılmalı idi. Not moving, calm and quiet. Ona görə D variantı yanlışdır. Yanlış istədiyi üçün doğru cavab dedi. E variantı string ip kəndirdi. Gördüyümüz kimi əşyalar bir-birinə bağlamaq üçün istifadə olunan nazik, uzun material şəklində definition verilib. Yəni doğrudur. Yanlış D variantı idi. Üçüncü testimizdə yenə də tərcüməyə əsaslanırdı. Və yenə 5-ci sinif sözlərinin əsasındaydı. Deməli, zəhmət olmasa jaketinizi və köynəyinizi buraxmış yerə tapmalıyıq. Neyniyin ki, mən sizin ürəyinizə, sinənizə qulaq asa bilim. Təbii ki, jaketinizi və köynəyinizi açın olardı. Fasın, bağlamaq, bərkitmək, anfasın, açmaq. Doğru cavab B variantı idi. Stik yapışdırmaq. Blow up bir neçə mənası var əslində. Havaya uçmaq, nəyinsə havaya uçması və ya şişirtmək, nə isə patlatmaq, boost, lovğalanmaq, fasın dediyimiz kimi bağlamaq. Doğru cavab B variantı idi. Dördüncü sual yenə də lüğət ehtiyatımızı yoxlayan, söz ehtiyatımızı yoxlayan testlərdən biridir və xarakteri təsvir edən sözlərin olduğu cərgəni soruşur bizdən. A variantı curious, hər şeyinə maraqlanan, yəni hər şeyə maraq göstərən, exciting, həyəcanlı, cruel, qəddar və generous, əli açıq, səxavətli. Bəli, bunların hamısı xarakteri göstərir. Doğru cavab A variantıdır. B variantı kindness, mehribanlıq, xeyirxahlıq. Litter, zibil, nutrition, qidalanma, pigeon, göyərçin. Gördüyümüz kimi birinci sözdən başqa digər üç sözün xarakterin heç bir əlaqəsi yox idi. C variantı lizard, kərtənkələ. Obey, itaət etmək, tabi olmaq. Pretend, özünü elə göstərmək. Selfish, egoist, xudbin. Burada da yenə son selfish sözündən başqa digərləri xarakter göstərmirdi. D variantı lung, ciyər, ağciyər. Noble, alicənab. Quiet, sakit. Shuttle, bu kosmik gəmi növün. D-də də yenə noble və quiet xarakter göstərirdi, amma digər ikisi yox. E variantı major, əsas, roast, qızartma. Silly,
Axmaq, shelter, sığınacaq. Yenə burada da yalnız silly sözü xarakterə aid oluna bilərdi. Doğru cavab A variantı. 5-ci sualda hansı variantdakı sözlərin definitionlarından, yəni izahlarından düzgün uyğunlaşdırıldığını soruşur. Birinci söz sparrow, sərçədir. İkinci söz spare, nizədir. Amma birinci və ikinci sözün definitionların yeri qarışıq verilib. Sparrow sərçə, yəni ikidəki izah olmalıydı. A small brown and grey bird. Balaca, qəhvəyi və boz quş. Spare ikinci variantdakı söz isə deməli nizə sözüydü və birinci variantdakı sözün izahı burada olmalıydı. A weapon with a long wooden handle. Yəni, belə deyək də, keçmişdə nə deyir, döyüşmək üçün, ovçuluq, bağ tutmaq üçün istifadə edilən uzun saplı, uzun tutacaqlı və iti metal uclu silah. Yəni, birinci və ikinci düzgün uyğunlaşdırılmayıb, yerləri səhvdir, qarışıqdır. 3. Solidarity, həmrəylik. Bəli, bir şəxs və ya bir qrup insan tərəfindən hisslərin, fikirlərin, məqsədlərinin müdafiə olunması. Yəni, dəstəkləyirlər, həmrə edirlər, bəli, üç düzdür. 4. Solar günəşlə bağlıdır, yəni, məsələn, solar sistem, günəş sistemi, bu da düzdür, connected with the sun. Və 5. Tangerine, narıngi, bu da yenə izahı, meyvənin izahı doğru verilib ki, bir, belə deyək də, portağalın balaca şirin bir növü. Yəni, doğru cavab olmalıydı, 3, 4, 5, B variantı. 1 və 2 izahlar qarışıq səhv verilmişdir. 6-cı sual yenə sinif sözlərinin əsasındaydı. Take part in iştirak etmək, take place baş vermək, take care of qayğısına qalmaq, take off soyunmaq mənası da var, sıçrayış mənası da var, təyyarənin yerdən qalxması, yəni havaya qalxması mənası da var. E variantında yazsaq, təbii ki, sadəcə take fiili götürmək, götürüb aparmaq fiili olacaq. Baxaq cümləyə. Təyyarə deməli, once a fog has lifted, təyyarə nə vaxt qalxacaq, yəni havaya uçacaq, duman çəkiləndə. Yəni, qısacası buradan bizə take off lazım idi, D variantı. Dediyimiz kimi, take off, ümumiyyətlə, ayağın yerdən kəsilməsi, yəni yerlə kontaktın kəsilməsidir. Məsələn, hovuzun qırağında dayanıb hovuza kəllə vurmaq üçün biz atlananda da ayağımız yerdən kəsilir, düzdür. Eləcə də təyyarə havalanında da yerinin əlaqəsi kəsilir, buna take off deyirik. Ona görə doğru cavab olmalıydı, D variantı. 7-də definition verilmiş sözün hansı cümlədə olduğu soruşulur. Soft and like wool or fur, yumuşaq, deməli, yun kimi və ya fur, xəz dəri kimi. Yəni, bizə yumuşaq mənası lazım idi, baxaq. A variantı compulsory, icbari, məcburi. Sifəti var, bu lazım deyil. B variantı core, əsas, özək, başlıca. Yenə yumuşaq sözünün əlaqəsi yox idi. C variantındakı sifət baxaq, sharp itidir, peppery, istiotlu, biberli. Yəni bu da adiyyatı yox idi yumuşağa. D variantı hektik, təlaşlı. Yenə düzgün cavab deyildi. E variantına baxın. Favorite fluffy toys. Fluffy nə idi? Yumuşaq tüklü şeylərə deyirik. Məsələn, tutaq ki, o tüklü dəsmallar olur, buna deyə bilərik. Fluffy towel və ya yumuşaq oyuncaqlar olur ki, burada da o mənadadır. Yəni, soft and like wool or fur, fluffy sözünün definition olduğu üçün doğru cavab E variantı idi. 8-ci testdə bizdən düzəltmə isimlərin cərgəsini istəyir. A variantı tense, bilirik ki, sıra sayıdır. Ona görə düzəltmə olsa da say olduğu üçün çıxacaq. B variantı gross, böyümə, criticism, tənqid etmək sözündən yaranıb. Sonra B variantı disability, yəni fiziki qüsurluluq deyək, hər hansı bir qabiliyyətin olmaması. Piglet, yəni let dedik ki, kiçiltmək anlamı daşıyan şəkilçilərdən biridir. Yəni B doğru cavabı idi. TH isim, yəni ISM. Sonra B variantında able sifətindən yaranıb ITY və piglet let şəkilçisi. B variantı hər biri düzəltmə ismi idi. Doğru cavab B-dir. Yəni baxaq, C variantı grateful minnətdar sifətdir. D variantı deməli significant vacib sifətdir. Digərləri isim olsa da. E variantı baxaq, deməli
Airship ümumiyyətlə mürəkkəb isimdir. Çünki biz onu hava gəmisi deyə tərcümə edirik. Dedik ki, ship əgər gəmi deyə tərcümə olunursa, demək ki, düzəltmə deyil, mürəkkəbdir. Ona görə Y variantı da ola bilməz. Doğru cavab olmalı idi B variantı. 9-cu sualda bizdən hansı cümlədə, verilmiş cümlələrin hansında series sözünün yanlış işləndiyini soruşur. Ümumiyyətlə, series bilirik ki, tək cəmi eyni olan isimlər sırasındadır. Cümlədə baxmalıyıq ki, təkdir mi, cəmdir mi? Təkdirsə, xəbəri, təyin ona uyğun işlənib mi, yoxsa yox mu? Baxaq. A variantında yeni serialın ilk epizodu. Yəni, burada ilk epizod təkdədir. Demək ki, bir dənə seriyadan danışırdı və Z artikluna işlənib o ki, burada problem yoxdur. B variantında onun hekayələri deyirsəm, Have made into a TV series. Burada A artikılını işlədə bilərdi mi? Bəli, işlədə bilərdi. Niyə? Çünki bir neçə hekayə əsasında bir serial yazıla bilər. Onun hekayələri bir TV seriyasına çevrildi. Burada yanlışlıq yox idi. C variantı, she gave a series of lectures. Necə ki, məsələn, a number of lectures deyirsiniz. Eləcə də a series of lectures işlədə bilərik. Burada da problem yoxdur. D variantında, she has a small part in a drama series. Series burada təkdə işlənib ola bilərdi. Deməli, bir dənə balaca rolu olub, yəni o serialda. Y variantında isə yanlışdır. Niyə? Çünki final part deyirsə son hissəsi, hissə təkdədirsə, demək ki, series də təkdədir. Bəs təkdə olan ismin, sayılan tək ismin, hanı artiklı, hanı təyinincisi? We watched the final part of the series olardı və ya of a series olardı. Amma nə isə bir təyinincə qarşısında artikl falan olmalı idi. Olmadığı üçün yanlış olan Y variantıdır. 11-ci testdə bizdən masculine gender, yəni kişi cinsinə aid olan isimlər sırasını istəyir. Feminine gender, qadın cinsi. Masculine gender, kişi cinsi. A variantı spinster, qız. Subay qızlara deyirik. Bachelor, subay oğlanlara. Spinster, subay qızlara deyirik. A variantı, yəni təbii ki, bizə aid olmayacaq. Digərləri, cow, inək. King, kral. Lioness, dişi, şir. A variantı yanlış idi. B variantı Queen Kraliça, yenə də feminine gender, yəni qadın cinsinə aid olduğu üçün B variantına götürə bilməyəcəyik. Monk rahib, Duke hersoq, Tigress dişi pələng. C variantı Nun, yenə rahibə, qadın cinsinə aid olduğu üçün C variantına götürə bilməyəcəyik. Deməli, rahibə, nə deyir ona, duşes deyirik deyilə. Duşes, bacı qardaş oğlu, video, dul qadın. D variantı Bachelor, subay oğlan. Sonra mer, məsələn, şəhərin meri, öküz və bəy. Bəli, bunların hər biri kişi cinsinə aid idi. Ona görə doğru cavab D variantıdır. Y variantı spouse, həyat yoldaşı. Okey, kişiyə də deyərik, qadına da deyərik. Yəni, nə əslində tam maskulin deyil, nə feminine gender deyil. Widower, dul kişiyə deyərik. Niece, bacı qardaş qızı. Rooster, xoruz. Doğru cavab D variantı idi. 12-ci testdə qrammatik cəhətdən yanlışın olduğu variant soruşulur. A variantı half the class və ya half of the class, hər ikisi doğruydu. Deməli, təxminən sinifin yarısı, yarı sinif. Hər iki versiyanı işlədə bilərik, heç bir problem yoxdur. Half of-dan sonra təyinici ilə isim gəlib və ya half-dan sonra təyinici ilə isim gəlib. B variantı yanlışdır. Niyə? Çünki o 18-ci əsrin gec yarısında yox, ikinci yarısında doğulub deyirik. Yəni, later yox, latter olmalı idi. Later daha geç deməkdir. Məsəl üçün, o məndən daha geç gəldi. Okay, she came later than me deyə bilərik. Amma sıra bildirirsə, bu halda latter iki dənə t ilə işlədirik. Ki, 18-ci əsrin ikinci yarısında deməli doğuldu. Latter olmalı idi. B yanlış idi və yanlış istədiyi üçün doğru cavab olacaq B variantı. C variantı yenə də A variantındakı kimi nearly half the nation's independent book stories. Demək olar ki, millətin müstəqilliyə dair hekayə, kitab hekayələrinin yarısı. Yəni, kitab dükanlarının hekayə, sorry, kitab dükanlarının yarısı keçən 10 illikdə bağlanıb. Yəni,
Qısacası hərfdən sonra təyin edilən isim gəlib doğrudur. Heç bir yanlışlıq yoxdur. D variantında o qapını yarı çılpaq vəziyyətdə açdı. Necə burada zərflik funksiyasında işlənib. E var, yəni doğruydu. E variantı sizi biraz yanılda bilərdi ki, one and a harfdən sonra niyə cəm isim gəlib? Niyə? Çünki one desəydi, bəli, one metr təkdə olardı. Amma birdən çoxdursa artıq bu məsələn 1 metr 1 santimetr olsa belə ki bu 1 metr yarımdır. O mütləq cəm gəlməli idi birdən çoxdur. 2 olmasa belə birdən çoxdur. Ona görə Y variantı da doğruydu. Yanlış olan B variantı idi. Later yox latter olmalı idi. 13-cü testdə bizdə yanlışın olmadığı variant, yəni düzgün cavab soruşur. A variantı yanlışdır, çünki half of-da xəbər half of-dan sonraki ilə uzlaşır. Yəni half of the plates dediyinə görə plates cəm isim olduğu üçün was yox were olmalı idi. A, B variantında every-dən sonra bilirik ki, say plus cəm isim gələ bilər. Ona görə B variantında heç bir yanlışlıq yoxdur. Ki, one of every six Americans, hər altı Amerikandan biri. B doğru cavabdır. C variantı yanlışdır. Yəni kəsr sayında da harfdə olduğu kimi of-dan sonraki ilə xəbər uzlaşardı. A third, yəni üçdə bir, one third-ə bərabərdir. A third of the students, students cəmdə olduğu üçün is yox, are olmalı idi. D variantı yanlışdır, çünki 4300 yox, 300 olardı. E variantı a billion olmalı idi. Billion, hundred, thousand tipli sözlər əgər təkdədirsə, bu halda mütləq qarşısına E və ya one işlənməli idi. Ona görə E variantı yanlış idi. Doğru cavab olmalı idi B variantı. 14-cü testdə səhvlərin olduğu nümunələr seçməli idik. Birinci və ikinci nümunəyə baxaq. Baxın, say və isim arasında tre defis işarəsi varsa, saydan sonra gələn həmin isim, yəni trenin sağ tərəfindəki isim həmişə istənilən halda təkdə olmalıdır. O say 1 də olsa, 5 də olsa və ya bu testdəki kimi 3 də olsa. 3 aylıq, 3 months, bəli, təkdə gəlmədi və təkdə gəlib burada heç bir problem yoxdur. Sadəcə 1 ilə 2 də defislə yazılan sözü bir sifət olaraq qəbul edin və təyin edici ismə görə müəyyənləşməlidir. Yəni 1-də a baby, okay, a-dən sonra sayılan tək isim gəlib. Amma 2 yanlışdır, çünki two baby yox, two babies cəmdə olmalı idi. Deməli 2 yanlışdır, 1 doğrudur. 3 və 4 hər ikisi eyni şeydir, doğrudur. 60 miles an hour, 60 miles per hour, 1 saatda falan qədər kilometr deyək təxmini. 5 də yanlışdır, çünki a few million 2 il belə desəydi, 2 years deyərdik, düzdür. Hələ ki də bir neçə milyon ildən danışırsa, mütləq year cəmdə olmalı idi. Yəni years şəklində işlənməli idi. Deməli, ikinci və beşinci nümunələr yanlış idi. Neçəsi? 2 dənəsi yanlış idi. Doğru cavab A variantı. 15-ci testdə qrammatik normanın tələblərinə uymayan, yəni yanlış olan variant soruşulur. Burada bir qaydanı xatırladaq. One bilirik ki, ismi təkrarlamamaq üçün, təkrarın qarşısını almaq üçün işlədilir. Və one aid xüsusilə bu qaydanı bir daha xatırlayaq ki, one ismi əvəz edir, bəli. Amma əgər both, some, any və ya hər hansı bir saydan sonra birbaşa one işlənərsə, bu yanlışdır. Əgər əvvəldə xatırladırıbsa, okey. Amma əvvəldə həmin isim xatırladılmadan both-dan, any-dən, some-dan, saylardan sonra birbaşa one gələ bilməz. Bu nə deməkdir? Baxın, A variantında əgər did you get any posters cümləsi olmasaydı, bu halda yes I bought three once yanlış olardı. Və ya I bought three once məsələn of the posters yanlış olardı. Əgər əvvəldə xatırladılıbsa A variantının olduğu kimi. Yəni burada once A variantındakı once posters əvəz edir, düzdür. Və posters əvvəldə xatırladılıb. Ona görə burada once-ın saydan sonra işlənməsi yanlış deyil. Amma əvvəldə did you get any posters cümləsi olmasaydı, yəni isim xatırladılmasaydı, bu halda A variantı yanlış olardı, çünki saydan sonra once gəlməzdi. Amma əvvəldə xatırladıldığı üçün A-da yanlışlıq yoxdur. B variantında, baxın, what made you choose the one rather than the other? Burada da yenə də digərinə nisbətən, yəni bunu seçməyə səni nə vadar etdi? Burada bir yanlışlıq yoxdur. Ümumiyyətlə, one dediyimiz kimi tək ismi də əvəz edir, cəm ismi də əvəz edir. Yetər ki, o isim təkdə olsa belə sayılan isim olsun. Bilirik ki, one sayılmayan əvəz etmir. Burada da hər hansı bir əşyadan falan danışır. Ona görə problem yoxdur, işlənə bilərdi. Yəni B doğruydu. C variantında
Deməli, she was wearing her new dress, the red one. Burada bəli, one dress əvəz edib, yenə də yanlışlıq yoxdur. Yeni paltarı, yəni qırmızı olanı giyinib. D variantı bayaq A variantı dediyimiz qaydadır. Artıq burada yanlışdır. Niyə yanlışdır? Dedik ki, əvvəldə xatırladılmayıbsa, both, some, any saydan sonra birbaşa once gələ bilməz. Amma D-də gəlib. Yəni one-dan əvvəl children sözü yoxdur. One-dan sonra da children sözü. Ona görə də both, once gələ bilməzdi. Gəldiyi üçün yanlışdır. Yanlış istədiyi üçün doğru cavab D variantıdır. Y-yə baxın. The students who are most successful are usually the ones who come to all the classes. Yəni, ən uğur qazanan tələbələr adətən bütün dərslərə gələn tələbələr olur. Qısacası, once burada students cəm ismi əvəz edib. Edə bilərmi? Əlbəttə edə bilər. Sayılan tək və ya cəm isim. Heç bir fərqi yoxdur. Yetər ki, isim sayılan olsun. Yanlış olan D variantı idi. Boss-dan sonra, some-dan sonra, any-dən sonra və ya sayılardan sonra əvvəlində xatırladılmadan birbaşa one once gələ bilməz. 16-cı testdə verilmiş cümlələrdən hansında əvəzliyin yanlış işləndiyi soruşulur. Baxaq. Yəni, burada təyinəcə əvəzlikdən, təyinəcədən söhbət gedir əslində. Baxaq görək, hansında yanlış işlənib. A variantında yenə problem yoxdur. Xatırlayırsa, bayaq bu tipdə bir testə baxdıq. Harfdən sonra təyinəcə ilə isim gəlibsə, of-dan da verərik, of-suz da verərik. Yəni, half-set task da deyə bilərik, half-off-set task da deyə bilərik. Hər iki halda isim təkdə olduğu üçün xəbər təkdədir, yanlışlıq yoxdur. B variantında half a mile, yenə də harfdən sonra təyinəcilə isimimiz gəldi. Ona görə heç bir problemi yoxdur. C variantı an hour and a half, saat yarım, okey, bu ifadə doğrudur. Amma ikinci tərəf yanlışdır. Çünki yarım saat half an hour-dir. Orada E artikılın işlənməsi ehtiyac yox idi. Ona görə yanlış olan C-dir. D variantı whole və all-un fərqi dedik ki, whole-dan əvvəl gəlir təyinəcə, all-dan sonra. Yəni, burada da whole-dan əvvəl gəldiyi üçün my, heç bir yanlışlıq yoxdur. Mənim bütün bədənim ağrıyırdı. Y variantında, yenə də A variantının olduğu kimi və ya B variantının olduğu kimi, harfdən sonra təyinəcə ilə isim gəlib, heç bir problem yoxdur. Yanlış olan C variantı ikinci hissəsinə görə idi. Half an hour olmalı idi, E half yox. 17-də bizdən yanlış variant tələb olunurdu. A variantı yanlışlıq yoxdur. Deyir ki, mən səni indi görə bilmirəm. Bəlkə nə vaxtsa, təxmini başqa bir vaxt. Yəni, burada sam qeyri-müəyyənliyi göstərir. Ona görə problem yoxdur. Və samdan sonra da time gələ bilər. Təbii ki, sayılan cəm də gələr. Sayılmayan tək də gələr bu versiyada olduğu kimi. B variantı iç hazır, vana hazır dediyi özündən sonra isim varsa, bu halda yerikdə işlənə bilər. Yəni, burada iç hazırın apostrofla işləməsində heç bir problem yoxdur. Biz bir-birimizin problemlərini həll edə bilərik. C variantı yanlışdır, çünki a dozen 12 dənə deməkdir. Yəni, 12 rəqəminə bərabərdir. Və bread sayılmadığı üçün onun qarşısında necə ki, a hundred deyə bilmərik, two deyə bilmərik, eləcə də a dozen deyə bilməsi, çünki o da saydı. Ona görə yanlış C variantıdır və yanlış istədiyi üçün doğru cavab C-dir. D variantı cəmi simbiyus iç gələrsə, bu halda iç orada heç bir funksiya daşımır. Nə mənada, yəni xəbərə təsir etmir. Xəbər isimdən uzlaşır. Employers cəmdə olduğu üçün have cəmdədir, doğrudur. Y variantı içdən sonra bəli sayılan tək isim gələrdi. Employer təkdədir və xəbər də ismin tələbinə uyğun, müptədan tələbinə uyğun təkdə işlənib. Ona görə burada da yanlışlıq yoxdur. Yanlış olan C variantı idi. Bread sayılmadığı üçün sayılan, yəni a dozen 12 dənə sözü ilə işlənməməli idi. 18-ci testdə yenə bizdən vəziyyənin işlənməsindən bağlı doğru olmayan, yəni yanlışı axtarırıq. A variantında deyir ki, qayıdış əvəzlikləri mənim zənnimcə, yəni mən düşüncəmcə, mən bildiyim qədərcə mənasında cümlənin yalnız əvvəlində işlənir və vergindən ayrılır. Yanlışdır, çünki biz öyrəndik ki, qayıdış əvəzlikləri mən bildiyim qədər ilə mənim zənnimcə anlamında ya cümlənin əvvəlində, ya cümlənin sonunda işlənir və vergindən ayrılır. Yəni, əvvəldə isə özündən sonra, sonda da sözündən əvvəl vergi qoyulur. Amma burada deyir ki, yalnız əvvəldə işlənir, yanlışdır. Çünki only at the beginning yox, either at the beginning of the sentence or at the end of the sentence olmalıydı. Yanlış istədiyi üçün doğru cavab variantıdır. B variantında by plus qayıdış əvəzliklərinin yalnızca tək başına heç bir müdaxiləyə kömək olmadan anlamında işləndiyini deyir, doğrudur. C variantında fil qayıdış əvəzliklə işlənmədiyini deyir, doğrudur. D variantında help yourself to the drink, won't you? Yəni içkiyə qonaq ol. Mənasında, yəni burada help yourself mənasını açıqlayır ki, istədiyin qədər içki götürə bilərsən,
anlamındadır bəli. Ümumiyyətlə bilir ki, həyatdan sonra qayıdışa vəzifələri işlənəndə qonaq ol, özün evindəki kimi hisset mənasında işlənir. Ona görə deyə də problem yox idi. Y variantında isə deyir ki, qayıdışa vəzifələri mübtədanı və ya tamamlığı vurğulamaq üçün işlədilə bilər. Bəli, yəni məsəl üçün mən bunu yazdım. Mən bunu özüm yazdım. I myself deyə bilər. Yəni subject-də vurğulaya bilər və ya mən tutaq ki, onun özünü görmək istəyirəm. I want to see himself veya to see Ali himself. Yani Ali'nin özünü görmek istiyorum. Atasını, anasını, kardeşini yok, özünü. Tamamlığı vurgulayabilir. Bel. Ona göre Y'de de yanlışlık yok idi. Yanlış olan A variantıydı. 19. testte verilmiş cümlelerden neçesinde səhv olduğunu soruşur. Birinci ve ikinci nümunada distrust sözünü görürük. Distrust, etibarsızlık, inamsızlık sözü normalde sayılmayan isimdir. Amma biz bunu advanced materialda xüsusi vurğuladıq ki, distrust istisnaları içərisindədir ki, biz əgər bəzi isimlər, ümumiyyətlə sayılmayan isimlər var ki, biz onların növündən danışarıqsa, xüsusi bir növündən danışarıqsa, bu halda onları sayılan isimlər kimi en artıqdan işlədə bilərik. Distrust onlardan biriydi. Birinci də, baxın, ümumiyyətlə distrust, inamsızlıqdan danışsaydı artıqlı işlətməzdik. Amma burada a healthy distrust of door-to-door salesman yazıb. Və yəni healthy sözünə görə biz burada e artiklini işlədə bilərik, doğrudur bir də. Amma ikiyə baxın. A state of distrust ümumiyyətlə deyir ki, inamsızlıq vəziyyətində idi. Yəni bu distrustun hər hansı bir xüsusi növündən, məsələn, nümunədə nə vermişdi? Deep distrust olsaydı tutaq ki, deepə görə artiklı işlədərdi. Amma burada hər hansı bir təyinici yoxdur. Artiklı işlətməyəcəyik, yəni elə sayılmayan isim kimi götürəcəyik. 1 də düzdür, 2 də düzdür. 3 də deməli jealousy, yəni sayılmadığı üçün artiklsiz işlənib, doğrudur. 4 yanlışdır, çünki biz ya per hour deməliyik, ya an hour deməliyik. Heç vaxt kisim yerdə per an hour deyə bilmərik. Məsələn, saatda 110 km deyəcəksinizsə, per hour da deyə bilərsiniz, an hour da deyə bilərsiniz. Amma per və an-ı bir yerdə işlədə bilməzsiniz. Ona görə 4 yanlışdır. 5 doğrudur, hundreds of miles. Hundred burada isimləşib, ona görə cəmləşib və cəmlənib və of-la işlənib. Doğrudur, heç bir yanlışlıq yoxdur. Özündən sonra normal olaraq cəm isim gəlib. Yeganə yanlış variant 4-ü idi. Per və ən bir yerdə işlənməməli idi. Deməli, bir dənə cəmi səhv olan cümləmiz var idi. Doğru cavab A variantı. 20-ci test kollektiv topluluğu bildirən isimlərə aid idi. Dedik ki, biz bu isimlərin xəbərini həm təkdə, həm cəmdə götürə bilərik. Əgər onları bir vahid halında düşünürüksə, bu halda xəbəri deməli, təkdə götürməliyik və onu itlə və ya nisbə vəzi kimi bu işlənə vəz eləməliyik. Yox, əgər fərdi üzvləri vurğuluyuruqsa, bu halda xəbər cəmdə götürülməlidir və əvəzi də ona uyğun olaraq nisbə vəzi götürəcəksə bu ilə və ya they, theirs, them bu şəkildə əvəz olunmalıdır. İndi baxaq. Birincisi, cümlənin tərcüməsinə mənaya baxmadan A variantını çıxıram. Çünki əgər government-in ar işlətmişdirsə, bu halda onu cəm isimdən, cəm əvəzi ilə, yəni itlə yoxsa ilə əvəz etməli idi. A variantı yanlışdır. Heç əslində oralara da baxmağa ehtiyac yoxdur. Ən primitiv versiya increases. Xəbərimiz təkdə olduğu üçün əlbəttə ki, CD variantının gözü yumulu çıxacaq. Z increase olardı. Yəni Z ilə xəbər təkdə gəlməzdi. CD-ni ona görə çıxdıq. A-nı dedik ki, government R cəmlədirsə, eləcə də Y-də. A-ya, Y-ya baxın. Government R deyirsə, bu halda government-i Z ilə əvəz etməlidir. İtlə yox. Ona görə A-ya da yanlışdır. Doğru cavab B-dir. Baxın, government izlən xəbəri təkdə işlənib. Ona görə də tək əvəzlik itlə əvəz olundu. Doğru cavab B variantıdır. 20-ci testdə cümlə verilib və həmin cümlədə cümləyə dair verilmiş fikirlərdən hansının doğru olmadığını soruşur. Baxaq, cümlədə nail clippers yazıb və deyir ki, nail attributive noun-dur. İki isim yanaşı gəlirsə, birinci isim artıq sifətləşir, yəni attributive funksiyasında olur. Burada da, yəni məsələn, polis car kimi düşünün. Burada da eyni ilə nail clippers, bəli, clipper sözünün qarşısına gəldiyi üçün nail ismi artıq attributive təyin funksiyasındadır. Çünki hansı sualına cavab verir? A düzdür. B variantında deyilir ki, shaving cream, təraş kremi, deməli, sayılmayan isimdir. Krem bəli sayılmayan isimdir, doğrudur. C variantı təraş kreminin mürəkkəb isim olduğunu deyir. Təbii ki, doğrudur. Mürəkkəb isimlər bitişik, defisdən və ya ayrı yazıla bilər. Bu da ayrı yazılan mürəkkəb isimlər sırasındadır. D variantı clipper sözünün definisyonu verilir. Yəni, deməli,
belə deyək də, balaca kiçik hissələri kəsmək üçün istifadə olunan alət. Bu da doğru idi. Y variantı yanlış idi, çünki nail clippers sözünün dative case-də olduğu deyilir. Amma dative case-in əlaməti to söz önüsündən işlənməsi idi. Gördüyümüz kimi cümlədə hər hansı bir to söz önüsü görmürük. Yəni nail clippers to ilə işlənmədiyi üçün dative case deyil. Məsələn deyirəm cümlədə əgər to nail clippers yazsaydı, o halda dative case olardı. Çünki dative case to whom, to what suallarına cavab verir. Deməli, yanlış olan Y variantıydı. 22-ci testdə bizdən uyğunsuz, yəni yanlış variant istənilir. A variantında deyilir ki, iki isim deyək də, belə deyək, iki əşya, iki isim or ilə bağlanıbsa, bu halda xəbər ikinci ilə uzlaşır. Yəni, either my brother or my parents birləşməsində oradan sonraki, yəni ikinci my parents'a görə xəbər müəyyən olunur, ar yazılır, doğrudur. Nümunəmiz də, qaydamız da doğrudur. B variantında bəzi isimlərin, hansı isimlərin, hansı isimlər ki, bir dənə əşyada, amma ki, hissədən ibarətdir. Məsələn, qayçı, şalvar tipli isimlərdən danışır ki, bunlar xəbəri cəmdə götürür. Bəli, doğrudur. Scissors, trousers, scales. Bilirik ki, bu isimlər həmişə cəm isimlərdir və xəbər cəmdə işlənir. D variantı, ədəsiz C variantı burada səhvən 2 dənə D gedib. B-dən sonra təbii ki, C olacaq. D plural subjektdən başlayan C variantıdır. Deməli, burada problem nədir? Qayda düz verilib, amma nümunə yanlışdır. Yəni, əgər mübtəda cəmdirsə belə fərqi yoxdur. Ölçü bildirirsə bu halda deyir xəbər təkdə olur. Düzdür. Ölçü, çəki, məbləğ, məsafə bildirənlər cəm olsa belə xəbər təkdə olur. Doğrudur qayda. Amma nümunə yanlışdır. 2 metres. Deməli 2 metr nə bildirir? Measurement, ölçü. Ona görə də xəbərimiz isim mübtədamız cəm olmasına rəğmən isn't şəkildə, yəni təkdə olmalı idi. Burada isə qayda düz, nümunə yanlış verildiyinə görə doğru cavab bu C variantıdır. D variantı singular verb nə deyir? Ümumi kollektiv isimlərdən, topluluq bildirən isimlərdən danışır ki, əgər onlar tək bir ümumi vəhdət halında nəzərdə tutularsa, xəbəri təkdə götürür, doğrudur. Nümunəmiz də qaydamızda. Y variantında isə deyir ki, ingilisində xəbər adətən deməli, mübtəda ilə uzlaşır. Hətta, yəni, mübtəda xəbərin arasına təyimdaş cümləsi, virgülün ayrılmış bir sözlər, birləşmələr və ya mötərizələr girsə belə. Söz önlü birləşmələr girsə belə. Yəni, the petrol station, burada bizə deyir ki, has just cut its prices. Has cut xəbərdir. Petrol station mübtədadır. Və deyir ki, has petrol station-a görə müəyyən olunub. Baxmayaraq ki, arada across the road from the new shops söz önlü birləşməmiz var. Qayda və nümunə tam bir-birinə uyğundur. Yanlış olan, yanlış uyğunlaşma C variantındaydı. A plural subject qaydamız düzüydü. Ölçü bildirirsə xəbər təkdə olacaq, amma nümunəmiz yanlış idi. Uyğunlaşma yanlış idi C-də. 23-cü testdə sizə qayda verib, noun phrase-in nə olduğunu deyir və verilmiş qaydaya uyğun nümunəni tapmalısınız. Nə deyir? Noun phrase nədir? İki ismin sözönü vasitəsilə bağlanmasından yaranır əsasən. İndi baxaq, harada İki isim var və söz önü vasitəsilə bir-birinə bağlanır. A variantında war, mübtədadır bu heç. Countries, yanda hər hansı bir yəni söz önünə bağlanmış isim yoxdur. Countries, resource, heç bir söz önü yoxdur. B variantı, ümumiyyətlə, bir dənə zəlo isimimiz var, yəni söz önü yoxdur. C variantı, video, bir dənədir, söz önü yoxdur. D variantdan söz önü var, amma bu sizi çaşdırmasın, çünki her, eyes, mübtəda funksiyasındadır. Amma young, man, tamamlıq funksiyasındadır. Aradakı to sizi çaşdırmasın, bunlar bir-birinə əlaqə elənməyib. Y variantına baxın. Countries, resources, birinci, bir ismimiz. Drain, a drain, ikinci ismimiz. İki ismin arasında nə var? Söz önü on. Yəni, burada a drain on the resources, on the country's resources ismi birləşmədir mi? Bəli, ismi birləşmədir. Çünki iki isim söz önü ilə bağlanır. Deməli, verilmiş qaydaya uyğun nümunə Y variantındaydı. Sual isə sırf yiyəlik halının izahına əsaslanırdı və xüsusilə buna aid xüsusilə xatırlayırsa, sizə əlavə video çəkib paylaşmışdıq. Deməli, hansı halda biz apostrof S-i işlədə bilmərik? Bunu soruşur. A variantında deyir ki, nəyinsə miqdarını, yəni nəyinsə dəyərini göstərmək üçün biz apostrof S-i işlədirikmi? Bəli, işlədirik. Məsələn, dedik ki, tutaq ki, 5 manatlıq nə? Məsələn də, mənə 5 manat, falan şeyi 5 manat dəyərində verə bilərsən mi? Tutaq ki, could you give me 5 minutes worth of something? Nədənsə də tutaq ki, düydən, 5 manatlıq düyü verə bilərsən mi? Yəni, 5 minutes worth of rice.
Yəni burada iş edərik. A variantı doğru cavabdır. B variantında isə deyilir ki, nəyinsə hansı ölkədən gəldiyinə və ya kim onu istehsal etdiyinə əsaslanaraq onun yəni mənbəyini göstəririksə. Səhv xatırlamıramsa videoda da bu nümunəni demişdi ki, neft Azərbaycanın əsas xam malıdır. Ən böyük xam malıdır, ən əsas xam malıdır. Yəni burada belə deyək də, o xam malın orijini haraydı? Azərbaycan. Ona görə Azərbaycan's biggest və ya main export deyə bilirik. Ona görə B doğrudur. C variantı yanlış idi. Bunu xüsusi qeyd elədik ki, bəli, apostrof S-i biz işlədə bilərik. Amma onu xüsusi ilə yenə deyirəm, qeyd etdik ki, əgər biz vaxt, ümumi zaman anlayışı bildiririksə, yəni if you are referring to location of time, location və ya in time, amma date, konkret tarixdən söhbət gedirsə, bu halda apostrof S işlədə bilmərik. Yəni, məsəl üçün, tutaq ki, bugünün qazeti, bugünkü qazet today's paper deyə bilərik. Amma, məsələn, noyabr qazeti deyəcəksə, bu halda, məsələn, november apostrof S-lə deyə bilməyəcəyik onu biz. Yəni, 19 deməyik, bugün aynı çəsdir. Məsələn də, 1 noyabr qazeti deyəcəksə, the first, deməli, november's paper apostrofesinden bu artıq yanlışdır deyə bilmərik. Çünki noyabrın 1-i orada tarix göstərir, date göstərir. Date göstərməsəydi, ümumi belə deyək, time vaxt ifadə etsəydi, bugünkü qazet, dünənki qazet, sabahki qazet, hə, o halda olardı. Amma tarix göstərirsə bizə, date konkret günü, ayı göstərirsə, bu halda apostrofes işlədə bilməzsiniz. Ona görə doğru cavab olacaq C variantı. D variantında isə, yəni bizə xidmət göstərən insanlar, yer, şirkət, dükanlardan adları ilə deyir. Bəli, məsəl üçün, filan kəsin dükanında, yəni apostrofla işlədirik və ya was there anything cheaper, məsəl üçün, at the bakers. Burada yəni bakers, yəni bakers shop nəzərdə tutulur, apostrof S-dən düzəlir, doğrudur. Y variantında isə quantity or measure, miqdar, ölçü bildirənlərdən, isimlərdən danışarkən apostrof S işlədirikmi? Bəli, dedik ki, zaman, məkan, məsafə, miqdar, məbləğ bildirənlərin apostrof işlədirik. Yəni, məsəl üçün, 2 saatlıq dərs, 2 hours lesson və ya 3 metrlik yol, 3 meters way. Bunlar apostrofdan olur. Olmayan C variantıydı. İsə yanlış variantı. Yəni, yanlış uyğunlaşdırılmış variantı tapmalıydıq. A variantında və B variantında verilmiş nümunəni tapmaq üçün biz birinci növbədə xatırlamalıydıq ki, classifying yoxsa specifying pozitivdən söhbət gedir. Yəni, dedik ki, əgər specifyingsə, yəni xüsusilə 1-2 nəfərə aid olan, yəni xüsusi hamıya yox, hamılıqda yox, tək-tək fərqlərə aid olan bir şeydən danışılırsa, bu halda adətən biz sifəti həmin aid olduğu sözün qarşısında işlədirik. Yəni, məsələn, baxın burada, o kindən şübhələnirdi, deməli, qardaşının sevgilisindən. İndi biz burada A-da və B-də müəyyənləşdirməliyik ki, jealous olan, qısqanc olan qardaşıdır, yoxsa sevgilisidir. Əgər qısqanc qardaşının sevgilisi deyirdisə, yəni, qısqanc sözü qardaşa aid idisə, bu halda qısqancı qardaşın qarşısında işlətməliyidir, A variantda olduğu kimi. Jealous brother deyirsə, burada məna o çıxır ki, brotherdir, qardaşdır qısqanc olan. B variantında isə deyir ki, qardaşının qısqanc sevgilisindən şübhələnirdi. Yəni, qısqanc olan burada sevgili idi, qızı idi, ona görə də onun qarşısında işlətmişdi. Yəni, girlfriend is jealous. Ona görə A da B də doğrudur, bunlar specifyingdir. C variantında Marion hər deməli, 4-cü gün, hər cümə günü, cümə axşamı uşaqların paltarlarını yuyur. Bütün dünyadakı uşaqların paltarlarını, uşaq paltarı yumur ki, öz uşaqlarının paltarlarını yuyur. Yəni, burada düzü təyin sifət yoxdur, amma yenə də specifyingdir, yəni sırf Merinin uşaqlarına xas olan şey, bir cümlədir ki, ona aid, onun uşaqlarına aid olan paltarları yuyulurdu. Yəni, the clothes belonging to Marian's children doğrudur. D variantında Janice qərar verdi. Baxın, artıq burada uşaq paltarlarına dair bir dükan açmağı. Kiminsə uşağından danışmır, ümumiyyətlə uşaqla istənilən növ uşaq üçün olan geyimlərin olduğu dükandan danışır. Yəni, burada classifyingdir. Tək bir nəfərdən yox, ümumilikdə söhbət gedir. Yəni, bütün o belə deyək də sinfə, o yaş olan, sinfə mənsub olan xüsusiyyətdən danışıldığı üçün. Burada classifyingdir, amma bizə məlum lazım olan şey o classifying, specifying olması deyil, sadəcə əlavə olsun deyə dedik. D variantında, yəni burada nə məna gəlir bizə?
ki, geyimlər istənilən uşağın geyinməsi üçün dizayn olunacaq. Sadəcə Janice'in uşaqlarının və ya Marion uşaqları üçün deyil, ümumiyyətlə o yaş qrupunda olan uşaqlar üçün. Yəni, D doğruydu. Y variantı yanlış idi, çünki baxın, she lives in a quaint old shepherd's cottage. O, qəribə, köhnə bir çoban kotejində yaşayırdı, komasında yaşayırdı. Qəribə, köhnə olan çoban yox, kotejdi. Yəni, the shepherd is quaint old yanlış idi. The cottage is quaint old olmalıydı. Yanlış istədiyi üçün doğru cavab olacaq, Y variantı. 26 doğru cavab tələb olunurdu. A variantı yanlışdı, çünki quzuların ikisi deməli öldü. Okay, two of the lambs, burada problem yoxdur. Problem ikinci tərəfdədir. Üçüncü 10 günlüyündə öldü. Yəni burada sıra sahibi bildirdiyi üçün, sırasını bildirdiyi üçün doğum sırasını quzuların the third Z artikılına işlənməli idi. Ona görə A yanlışdır. B variantı yanlışdır, çünki dedi ki, kəsir sayının sürəti birdən çoxdursa, məxrəcə S cəm şəkildə əlavə olunmalıdır. Yəni 3-də 2 deyir isə, sürət birdən çox olduğu üçün, 2 olduğu üçün two thirds cəmdə olmalı idi. C variantı doğru cavabdır. One third, 3-də 1 və özündən sonra of plus təyinəcinin isimimiz gəlib. Sizdə yanlışlıq yox idi, yəni doğru cavabı idi. D variantı yanlışdır, one third, yox, one third olmadı. Çünki dediyimiz kimi, sürət birdən çox olarsa məxrəc cəmlənir. Amma one olduğu üçün burada third SHC yox idi. Y variantı yenə yanlışdır, çünki my entry was ranked third in the flower, deməli, show. Yanlışdır, amma Y doğrudur, Y'de heç bir yanlışlıq yoxdursa, çünki sıra sayı deyil burada, yəni orada zərf kimi işlənib ki, üçüncü idi. Y doğrudur, bir də S-nin dedik doğru. A, S-də defs yoxdur, tre yoxdur, düzdür. S-səfdə tre yazılışa görə, one third, one-dan sonra third gəlməsi, üçdə bir okey doğrudur. Of plus it isim gəlməsi doğrudur, sadəcə orada defs. Tre məsələsinə görə yanlışdır. Əslində, bu da qramatikada biraz mübahisəli məsələlərdən biridir. Nə mənada? Bəzi qramatiklər deyir ki, defsinə yazılmalıdır, bəziləri deyir, defsinə yazılmalı deyil. Əgər onu sifət funksiyasına verirlərsə, yəni məsələn, 3-də 1 tutaq ki, nə? Kitab deyək məsələn. Hə, bu halda deyirlər ki, 100% onu biz defsinə yazmalıyıq. Amma əgər burada olduğu kimi one third of nə isə deyirsə, nə isə üçdə bir hissəsi bu anlamda, yəni özündən sonra birbaşa isim yoxdursa, onda deyirlər ki, bəzilər deyir defs olsun, bəzilər deyir defs olmasın, amma bizim kitablar adətən onu tre ilə götürür. Ona görə seni burada yanlış hesab edir, doğru cavabı test olmalıdır, 26-da Y variantı. Yəni deyirik, third orada doğru işlənib, amma say deyil. Məsələn, bu bizə başqa bir testə düşərsə, məsələn, biz A variantını isə götürdük, çünki third orada sayıydı, sıra sayıydı və hətta isimləşmişdi, isim funksiyasına işlənmişdi ki, quzuların ikisi öldü, üçüncü quzu filan vaxt öldü, üçüncüsü sayını bildirirdi, amma Y variantında zərfdir. Ona görə də orada artikl işlənməyib, heç bir yanlışlıq yoxdur. Yəni, qısacası doğru cavab Y variantıdır. A27-də uyğunsuz, yəni yanlış variant tələb olunur. Elə A variantı yanlışdır, çünki A variantında deyilir ki, pair, dozen, score, gross, 100,000 kimi isimlər həmişə saydan sonra təkdə olur. Two pair həmişə təkdə olurmu? Xeyr. Düzdür, bu məsələdə biraz fikir ayrılığı bizim qramatistlərdə də var. Orucu Musayev məsələn deyir ki, two pair olsun, amma məsələn Oxford bunu qəbul etmir. Yəni, bunlar Oxford deyir ki, two pairs olmalıdır. Formal English-də, written English-də bu şəkildə qəbul olunur. One pair, two pairs. Və ya tutaq ki, two dozen necə işlədirik 100-i? Əgər 2, ya 24 dənə məsələn stəkan deyəcəksə, okay, two dozen glasses deyəcəyik. Burada problem yoxdur. Amma burada ümumiyyətlə numerous sayılardan danışırsa, tutaq ki, biz some da bir saydır, several da bir saydır və biz some hundreds of something, several hundreds of deyə bilirik. Yəni, qısacası, bu isimlərdən həmişə sayılardan sonra təkidə gələcək deyə bir şey yoxdur. Ona görə yanlış olan variantı idi. B-də deyir ki, news, billiards, drafts, measles kimi isimlərin cəm forması yoxdur, doğrudur. Bunlar sayılmayan tək isimlərdir. Ona görə də cəm formaları yoxdur. C variantında deyir ki, deməli, S-dən bitən bəzi sözlər cəmdə fərqlənmir. Yəni, təki cəmə eyni olan isimlərdən danışır. Barracks, crossroads, headquarters, means, species kimi isimlər. Təkdə də barracksdır, məsələn, cəmdə də barracksdır. Yəni, cəmdə dəyişmir, doğrudur. D variantında
Amens, Annals, Arms kimi isimlerin həmişe, yani yalnız cəm formasının doğru olduğunu deyir. Doğrudur. Yani məsəl üçün arms sözü, arm sözü okey var, ama arms sözünün eyni məna daşıyan, yani sözün tək versiyası deyil. Arm gold. Yani kısacası bu sözler ancak bu şekilde S'nin cəm formada yazılır. Bunların təki yoxdur. Aa, bu da doğruydu. Y variantında ise deyir ki, Billows, Scissors, Tongs, Spectacles, Trousers, Drawers, Shrimps, Briefs, Tights, Shorts kimi isimler yalnız cəmdə işlenir. Doğrudur. İki enisinden ibaret olub, həmişe cəmdə olan isimler sırasındadırlar. Burada yanlışlıq yoxdur. Yanlış olan A variantıydı. A28'de altına x çekilmiş ifadelerden hansının yanlış işlendiği soruşulur. So many yanlışdı mı? Hayır, özündən sonra isim gelip, ona göre de doğrudur. Dedi ki, saçdan sonra isim gelir. So'dan sonra sifət sərf gelir adeten. Bir halda so isimden işlenə bilər ki, həmin ismin karşısında many, much, little, few varsa. Burada da many işlenib, ona göre A doğrudur. B variantında içdən sonra tək isim gəlir, gəlib doğrudur. C variantı a large number of həmişə cəm isimlə, hətta mübtəd olarsa cəm xəbərlə işlənir, doğrudur. Burada da people cəmdədir. D variantı neither often işlənə bilər, müşlənə bilər, bəli, iki şeydən heç biri. Və orada da iki klubdan danışdığı üçün nedir işlənib, buna göre yanlışlıq yoxdur. Y variantı yanlış idi, çünkü a big amount of veya a great amount of an artikli işlənməyib. Ona göre Y yanlışdı. Yanlış istediği için doğru cevap Y'dir. 29'da hansı cümlədə yəlik alın olduğu soruşur. A variantında gördüyümüz kimi apostrofesi of heç biri yoxdur. B'de de eyni ilə. Ama C'de var. Africa's largest country. Algeria Afrika'nın en büyük ülkesidir. C variantı doğruydu. D variantında yine de Y'lik göstergesi, göstericisi, apostrofesi of yok. Derece de Y'de yoktu. Doğru cevap olacak C variantı. Afrikas, apostrofes. 30'da hansı variantda ismin adjective formasında, yani sifətləşmiş formada işlendiği soruşulur. Yani tabii ki ismin sifətləşmiş forması deyəndə sifət funksiyası daşımalıdır. İsmin qarşısında işlənib, o necəliyini bildirməlidir. A variantında ethnic sözü biraz çaşdıra bilərdi. Niyə? Köhnə lüğətlərdə, Old English'da düzdür, ethnic həm isim, həm sifət hesab olunur. Amma artıq o old fashioned'dır və müasir ingilisində sadəcə sifət olaraq qəbul olunur. Yəni bizə lazımdır ki, iki isim olsun ki, birincisi sifət funksiyasına işlənsin. A'da belə bir şey yoxdur. Keçdik. B variantında spokesman və people sözlərinin isimlərinin qarşısında heç bir ikinci isim yoxdur. Ona görə bunu da keçirik. S bəli, doğruydu. The glass jack. Şüşə. Baxın burada glass ayrılıqda şişe isimdir, cag isimdir, ama iki isim yanaş geldiği için birinci artıq sifətləşdi. Hansı, necə, nə cür şişe? S doğru cevabıydı. D variantında friend isimdə qarşısında heç bir ikinci isimimiz yoxdur ki, o sifət funksiyasına işlənsin, onu təyin etsin. Drinking tea sizi yanılda bilərdi, ama drinking orada deməli drinking sözü isim deyil ki, tini təyin etsin, ona göre bu da deyil. Y variantında actors'ın karşısında yoxdur, lifetime'ın karşısında heç bir ikinci isim yoxdur, ona göre de doğru cevap olmalıydı. C variantı glass orada adjective funksiyası taşıyırdı. 31'de hansı cümlədə kollektiv ismin olmadığı soruşulur? A variantında troop var, ona göre çıxırıq. B variantında swarm sözü var, ona göre çıxırıq. C variantında pack sözü var, sözü çıxırıq. D variantında fleet sözü kollektiv isimde çıxırıq. E variantında baxın human kollektivliyi bildirmir, tendensi kollektivliyi bildirmir, wisdom kollektivliyi bildirmir. Ona göre kollektiv isminin olmadığı variant E variantı olduğu için düzgün cevap da E'dir. 32'de bizden verbal noun, yani fiilden düzelmiş ismin olduğu variant soruşulur. Answer sözünün ki özü həm isimdir, həm feildir. Yəni feilə şəkil çatdırıb isim düzəltməyib. Badness sifətdən düzəlmiş isimdir, feildən düzəlməyib. Attempt eləcə feil yoxdur kökündə. Distraction bəli, distract. Deməli destroy, distract. Yəni burada şın, yontion şəkil vasitəsilə dağıtmaq sözündən dağıntı sözü yaranıb. Ona görə də doğru cavabdır. Y variantı friend isimdir. İsimdən isim düzəldiyi üçün bu da verbal noun hesab olunmayacaq. 33-də mass noun olmayan, yəni uncountable sayılmayan isim olmayanı soruşur bizdən. Luggage, yük, furniture, mebel, leather, lələk. Sonra Y variantı ceiling, tavan. Bunlar deməli
Silin tavan neymiş? Publicity. İctimaiyyət. Bu ABC'dir. Bunlar dördü də deməli sayılmayan isimdir. Və yəni məsnan sözü sizi çaşdırmasın. Əslində uncountable'ın belə deyək de, ikinci bir adıdır. Yoxsa ekstra bir şey deyil. Bildiyiniz bir şeydir. Və dediyimiz kimi A, B, S, D variantları hər biri sayılmayan isimdir. Ona görə doğru cavab olacaq deməli Y variantı ki ceiling tavan sayılmır. Yük bagajı, yəni yük sonra mebel, sonra nə dedik? Lazer, dəri, publicity, ictimaiyyət sözləri sayılmır, amma tavan sayılır. Ona görə də uncountable, yəni məhz olmayan Y variantı idi. Düzgün cavab idi. 34-də əslində altından xətt çəkilməli idi. O düşməyib, sorry bu arada, amma yəqin ki aydın da onsuz da genitive case deyirsə yəlik hal axtarmalıyıq. Baxaq, yəlik hal A da varmı? Xeyir, yoxdur. A variety of opportunities, cürbəcür şans imkan. B variantında varmı? İsimin yəliyi, xeyir, new ways of expressing themselves, özlərini ifadə etməyin yeni üsulları, yolları. C variantı bəli var. Society's needs, cəmiyyətin ehtiyacları. C doğru cavabdır. D variantı yoxdur. Y variantı yoxdur. Yəni göstərgəsi yoxdur. Yalnız C doğru cavab C-dir. 35-də bizdən düzgün variant tələb olunur. A variantı ümumiyyətlə yanlışdır. Çünki movie sayılan tək isimdə hanı bəs artiklı ki, normalda da ismin, yəni movie-nin qarşısında minimum little few olmadığı üçün biz orada deməli such işlətməli idik. I have never seen such an interesting movie olardı. B variantı a lot of films olmalıydı. Of'umuz yoxdur. C variantı feed-dən sonra təbii ki cəm isim reasons gələrdi yoxdur. D variantı A variantında olduğu kimi so və ismin pair-in arasında many və ya few sözlərindən biri olmalıydı yoxdur. Y variantı doğru cavabdır. Dedik ki little balaca mənasında saçdan işlənir. Az mənasında sayılmayan tək isim plus so ilə işlənir. Burada balaca pişik balalarından danışdığı üçün saçdan işlənib C-yə doğru cavabdır. 36-da bizdən düzgün cavablar istəyir. Dedik ki, ship təki cəməyin olan isimdir. Ona görə S-dən cəmlənməməli idi. Bir yanlışdır. İki yanlışdır. 3 özündən sonra cəm isim tərbir elədiyi üçün kilometr cəmdə olmalı idi. Burada isə təkdədir yanlışdır. 3 yanlışdır. 100-in qarşısında neçə 100 olduğu göstərilməli idi. Yəni ya 100 ya 200, 100 nə isə bir şey olmalı idi yanlışdır. 4 doğrudur Bakının parkları. 5 doğrudur Mr. David'in mənzili. 6 doğrudur Davidlərin mənzili. Yəni David ailəsi yaşayır orada. Ona görə də soyad şəklində işlənib. 4, 5, 6 D variantı doğru cavabı idi. 37-də classifying. Deməli isn't. Classifying olmayan istəyir bizdən. Yəni ümumilik bildirməsin, specifying olsun, xüsusi bir şəxsdən danışsın. Baxın. A-da kukla üçün ev, gəlinci üçün ev. Məsələn, gedirsiniz dükana, deyirsiniz mənə kukla, məsələn də qızımın kuklası üçün ev lazımdır. O oradan verdiyi iqruşka sizə belə deyək də imeni sizin qızınız üçün hazırlamayıb ki, düzdür? Bütün qızların, bütün kuklalar kimin kuklası varsa istənilən bir şəxsin, o istifadə edə biləcəyi bir evdir. Yəni, ümumiyyətlə hazırlanıb, o sizin qızınıza özəl bir şey deyil. Ona görə də orada classifying-dir. A, bizdən classifying olmayan istəyir. A, classifying-dir deyə götürməyəcək. B-yə baxın, bütün qonşuların tutuquşusu varmı? Xeyr, təbii ki. Demək ki, burada və sizə kömək edən şey, ipucu verən şey A verdi orada. Bizim xəstə qonşumuzun tutuquşusu. Bizim sözü artıq qonşunu ümumiləşdirdi. Bütün dünyadakı qonşulardan danışmır, xüsusiləşdirdi, ümumiləşdirdim. Xüsusiləşdirdi, bütün dünyadakı qonşulardan danışmır, konkret olaraq sizin qonşunuzdan danışır. Yəni, burada specifying-dir, specifying olduğu üçün qarşısındakı təyin də özünə aiddir, yəni xəstə olan tutuquşu yox, qonşuydu. B, doğru cavabdır, classifying yox, specifying-dir. C-də baxın, həkimin əməliyyatxanası, yəni məsəl üçün, xəstəxana tikilir, bu otaq həkim əməliyyatxana üçün nəzərdə tutulur. Fərqi varmı hansı bir həkimin əməliyyatxanasıdır? Xeyr. Yəni, konkret olaraq mənim həkimim, sənin həkimin üçün tikilməyib. Ümumiyyətlə, həkim xəstəxanası, həkim əməliyyatxanasıdır. Ümumi mənada, yəni D variantı eyni ilə nurses uniforms, tibbacılarının uniformaları, uniforma tikiləndə filan xəstəxananın üçün, tibbacılar üçün deyil, ümumiyyətlə, tibb bacısı uniformasıdır bu. Yəni, bütün
ehtiyaclar üçün nəzərdə tutulduğu üçün classifying-dir. Y variantında eyni ilə closest shop, paltar dükkanı ümumiyyətlə bütün paltarlar üçün paltarların satıldığı bir dükkan olduğu üçün bu da classifying-dir. Yəni konkret mənim paltar dükkanımdan danışmır. Ona görə B-dən başqa hamısı classifying idi, B specifying idi. Doğru cavab B-dir. 38-də to-dan sonra əlbəttə ki cəm isim gələrdi. Ona görə Y variantını çıxırıq. Box X-dən bitən isimlərin cəmi dediyi ES-dən düzəlir. Ona görə BD variantını çıxırıq. A və ya C arasında düşünürük. Əlbəttə ki, çox sayılmayan isim olduğu üçün cəmlənməyəcək. Doğru cavab C variantıydı. 39-da station tekdə olduğu üçün all işlənə bilməz. Çünki all-dan sonra sayılan isim cəmdə stations olardı. Eləcə də DE variantı boss hər iki demək olduğu üçün cəmdə tələb eləyərdi boss stations və E variantı few stations cəmdə olardı. Ona görə A, D, E-ni çıxırıq. B və ya C variantı arasında düşünürük. İkinci tərəfdə deməli, qatar yol boyunca hər bir stansiyada dayanmadı, amma o əsas stansiyaların əksəriyyətində dayandı, yoxsa çoxunda dayandı. Baxın, stansiyalar once cəmdədir, yəni sayılan isimdir, ona görə match olmazdı, most olardı, bəli, most of the əsasların çoxunda, əksəriyyətində dayandı. B doğru cavabdır. 40-da books cəmdə olduğu üçün əlbəttə ki, match a little işlədə bilməyəcək, ona görə A, B yanlışdır. C, haradasa mövzuya dair balaca kitabları var deyə bilərdik, C ona görə qalsın. C, D, E qalsın. Keçirik növbəti tərəfə. Many more, baxın, burada biz baxmalıyıq ki, more nəyə aiddir? Deyir, təəssüf ki, bizim yerli kitabxanamızda mövzuya dair kitablar azdır mı, bir neçədir mi, bilmirik. Amma deyir, mən şəhər kitabxanasına gedirəm sabah, ümid edirəm ki, bir neçə kitab tapacaq və ya çoxlu kitab tapacaq. Yəni, burada kitabdan söhbət getdiyi üçün maç işlədə bilmərik. D variantı yanlışdır. C ya da E variantı tərcümə cəhətdən balaca, yəni bizə onun ölçüsündən deyil də mövzuya dair kifayət qədər kitabın olmamasından danışdığı üçün few işlədəcək. E doğru cavabdır. Dedik ki, few və FU arasındakı fərq few kifayət etmir, FU edir. Burada da kifayət etmədiyi üçün yerli kitabxana şəhərin kitabxanasına gedir, ona görə few olacaq. Ki, təəssüf ki, mövzuya dair az kitab var bizim kitabxanamızda, ona görə də şəhər kitabxanasına sabah gedəcəm ki, bir neçə və ya deməli daha bir neçə kitab tapacağıma ümid edərək sabah kitab şəhər kitabxanasına gedəcəm. Yəni doğru cavab E variantı olmalı idi.